Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 8-də olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. İşğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərən sahibkarlıq subyektlərinə verilən kreditlərə dövlət zəmanətinin və kredit faizlərinin subsidiyasının dayandırılması halları açıqlanıb. Bu, Prezident İlham Əliyevin fərmanı ilə təsdiq edilən işğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərən sahibkarlıq subyektlərinə verilən kreditlərin dövlət zəmanəti ilə təmin edilməsi və kredit faizlərinin subsidiyalaşdırılması qaydasında əksini tapıb. Qaydaya əsasən bir müvəkkil kredit təşkilatına zəmanətlər üzrə edilmiş ödənişlərin və müvəkkil kredit təşkilatının cari ödəniş tələbinin ümumi məbləği fondun həmin müvəkkil kredit təşkilatına verdiyi bütün zəmanətlərin 20%-ni keçdikdə müvəkkil kredit təşkilatına verilmiş zəmanətlər üzrə ödənişlər dayandırılır. Bu zaman son 4 ayda verilmiş zəmanətlər bütün zəmanətlərin qalıq məbləğlərinin hesablanmasında nəzərə alınmır. Son illər dünya iqtisadiyyatında baş verən proseslər fonunda idxal olunan bir sıra kənd təsərrüfatı məhsullarının qiymətlərində artımlar müşahidə olunur. Bunları nəzərə alaraq vergi məcəlləsində edilmiş son dəyişikliklərdə aqrar emal fəaliyyəti ilə məşğul olan vergi ödəyicilərinə vergi təşvikləri verilib. Dəyişikliklərə əsasən siyasi Nazirlər Kabineti tərəfindən təsdiq olunacaq idxal mallarını yerli istehsal malları ilə əvəz edəcək qida məhsullarının istehsalını həyata keçirən şəxslər, müvafiq siyahının təsdiq olunduğu ildən etibarən 7 il müddətinə əldə etdikləri gəlirin mənfəətin 50% həcmində gəlir və mənfəət vergisindən, habelə həmin fəaliyyət prosesində istifadə etdikləri əmlaka və torpağa görə əmlak və torpaq vergilərindən azad edilirlər. Yanvarın 5-dən 7-sinə dək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Xocavənd, Laçın, Cəbrayıl və Zəngilanda 2 piyada əleyhinə, 7 tank əleyhinə mina və 203 partlamamış hərbi sursat aşkarlanıb. Bu barədə Mina Təmizləmə Agentliyinin işğaldan azad edilmiş ərazilərdə həyata keçirdiyi mina təmizləmə əməliyyatları barədə həftəlik hesabatında məlumat verilib. Bildirilib ki, 195 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Azərbaycanla münasibətlər və əməkdaşlığımız tariximizin ən üst pilləsinə yüksəlib. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Nazirlər Kabineti iclasının nəticələrinə dair açıqlamasında bildirib. O həmçinin qeyd edib ki, Türkiyə regionda və dünyada sülh və sabitliyin bərqərar olması üçün səylərini davam etdirir. Onun sözlərinə görə, Şimali Kipr Türk Respublikasının Türk Dövlətləri Təşkilatına müşahidəçi ölkə qismində üzv olması vacib diplomatik uğurdur. Yardım malzemesi taşıyan Bu arada Türkiyə, Azərbaycan və İran parlament sədrlərinin üçtərəfli görüşü keçirilib. Görüş Antalya'da keçirilən Asiya Parlament Assambleyasının 13-cü plenar sesiyası çərçivəsində baş tutub. Anadolu Agentliyinin məlumatına əsasən görüşdə regional məsələlərin həllində bölgə dövlətlərinin öz aralarında dialogu davam etdirməsinin vacibliyi bildirilib. Üçtərəfli görüşdə Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop Azərbaycan-Ermənistan məsələsinə də toxunub. O, Türkiyənin Azərbaycanı dəstəklədiyini, həmçinin Ermənistanla normallaşma prosesinə başlanıldığını xatırladım. Azərbaycan Milli Məclisinin sədri Sahibə Qafarova və İran İslam Şura Məclisinin sədri Qalibov da üçtərəfli formatın davam etdirilməsini dəstəkləyiblər və bundan sonra növbəti görüşün Bakıda və ya Tehranda keçirilməsi razılaşdırılıb. Peruda hökumət əleyhinə etirazlar zamanı azı 12 nəfər ölüb, 38 nəfər yaralanıb. Reutersin məlumatına əsasən ölənlərdən biri az yaşlıdır. Xatırladaq ki, yanvarın 6-sında şəhərin hava limanı yaxınlığında etirazçılarla polis arasında toqquşmalar başlayıb, nümayişçilər prezident seçkilərinin yenidən keçirilməsini tələb edirlər. Və son olaraq, Azərbaycanda qeyd ediləcək Novruz çərşənbələrinin tarixləri məlum olub. Bu ilin ilk çərşənbəsi fevralın 21-i, axırıncısı isə martın 14-ünə təsadüf edəcək. Bu il üçün Azərbaycana yaz fəslinin gəlişi martın 21-i Bakı vaxtı ilə saat 01:24-də təsadüf edəcək. Bu zaman gecə ilə gündüz bərabərləşəcək və yaz fəslinin uzunluğu 92 gün 17 saat 33 dəqiqə olacaq. Belə hörmətli tamaşaçılar, bu saatdan da sizə çatdıracağımız xəbərlər bunlar idi hələlik.